Salam dəyərli izləyicilər. Yeni xəbərlə intimizə xoş gəlmisiniz. Bugün yenə də əhalinin sosial problemlərindən danışacaq. Zəhmət olmasa xəbərə keçməzdən öncə, hər kəs videonu bəyənib kanalımıza abunə olsun. Sizin bunu etməyiniz xəbərin önə çıxmasına və yuxarılara çatmasına yardımcı olur. Diqqətiniz üçün hər birinizə təşəkkür edirik. Xalqın vəziyyətini nəzərə alaraq, yanvar və fevral ayları ilə birlikdə ehtiyacı olan ailələrə yardım edilsin. Sizdən xahişimiz sona dək diqqətlə qulaq asmağınızdır. Artıq 2021-ci il fevral ayında, lakin buna baxmayaraq hələ də karantin rejimi davam etməkdədir. Dövlətin nəzərdə tutduğu 190 mana sosial yardım dekabr ayında 600 min işsiz şəxsə ödənilib. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən bildirilib. Amma buna baxmayaraq 600 min işsiz tam olaraq hamısı 190 manat almayıb. Bəs əhalinə ayrılmış bu pullar hara getdi? Kimlər bu xalqın haqqını yedi? Axı karantin səbəbilə bir çox insan işsizdir və bu yardımlara ehtiyacı var. Evində xəstəsi olan, yaşlısı olan, körpə uşağı olan minlərlə ailə var. Onların yeməyi və dərməni ayda 300-350 manat arası pul edir. Lakin 190 manat da verilmir. Xalqın haqqını yeyən şəxslər vəzifədən azad edilməlidir. Hələ utanmadan hər şeyin qiymətini də qaldırırlar. Cənab Prezident İlham Əliyevdən xahiş edirik. Zəhmət olmasa ehtiyacı olan ailələrə yardım edilməsi ilə bağlı işlərə diqqətlə nəzər yetirsin. Biz sizə inanırıq və güvənirik. Sadəcə olaraq bəzi məmurlar xalqın haqqını yeməyə davam edirlər. Kanala abunə olub videonu bəyənməyi unutmayın. Diqqətiniz üçün təşəkkürlər.